Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradak baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 7 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kombi xətləri çəkilib. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ətraf tam yaşayışdır. Sol tərəfdən evin arxasına və zirzəmsinə keçid var. Evin yerləşdiyi yer Kürdaxanı qəsəbəsinin giriş hissəsidir. Həyətə bir maşın rahatlıqla daxil olur. Bura evin balkonu. Daxil olduq evə, evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10'dur. Qiyməti 72 min manat. Real alıcıya indirim mümkündür. Evin yerləşdiyi yer Sabunçu rayon Kürdaxanı qəsəbəsinin giriş hissəsidir. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci otaq. Və üçüncü yataq otağı. Və girişdə dəhlizdən solda hamam və sanitar qovşağı. Və burada qonaq otağı. Qiyməti 72 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Kürdaxanı qəsəbəsinin giriş hissəsində 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ətraf tam yaşayışdır. Kommunal və kombi xətləri çəkilib. Qiyməti 72 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.